Kərəm Həsənovun nədən yeni formalaşan Prezident Administrasiyası komandasına gətirildiyini bilirsinizmi? Kərəm Həsənovun adı uzun illərdir ən böyük torpaq maxinasiyalarında hallanan, bu biznes işində küllü miqdarda milyonlar qazanan komitə sədrinin belə yüksək etimada layiq görülməsinin səbəbi nədir? Adı bu qədər çirkli işlərin içində yer alan adamı həbsxanaya göndərmək əvəzinə Prezidentin köməkçisi vəzifəsinə təyin etmək nəyin mükafatı idi? Cavab sadədir. Kərəm Həsənov son 14 ildə Əliyevlər cütlüyünə sədaqətini canla başla yerinə yetirib. Ölkədə boş torpaq sahəsi qalmayıb. Əliyevlərin dedikləri şəkildə sənədləşdirib lazım adamların adına keçirdi. Böyük məmurların və sahibkarların əlindən alınan gəlirli obyektlərin Əliyevlərin adına özəlləşdirməkdə də onun müstəsna rolu var. Ən başlıcası, bu illərdə Həsənovun ən böyük qazancı kupça biznesi ilə bağlı olub. Bu biznesdən bəlkə də milyardlarla pul qazanıb və şübhəsiz ki, bu pulları tək başına yeməyib. Böyük bir hissəsini hakim aliyə verib. Bakıda torpaq alıb ev tikdirmək neçəyə başa gəlir, bilirsiniz. İnsanlar çox zaman evin tikintisinə xərclədikləri pul qədər kupçaya pul ödəyirlər. Şübhəsiz, bu pulu verməyə sadə vətəndaşların imkanı çatmır. Elə bu səbəbdən də Bakı şəhəri sənədsiz evlərlə doludur. Mətbuatın yazdığına görə Kərəm Həsənov paytaxt rayonlarında sənədsiz əraziləri bölərək hər əraziyə bir qiymət qoyubmuş. Məsələn, Binəqədi, Sabuncu, Suraxanı, Abşeron, Xəzər rayonlarının qəsəbələrində kupça qiyməti 3-5 min manat arası, rayon mərkəzlərində 5-8 min manat arası, paytaxtın mərkəzi rayonlarında isə 30 min manat arasında dəyişir. Kərəm Həsənovun bu pulları kimlərlə paylaşdığı məlumdur. Elə bu səbəbdən onu yuxarı başa çəkib özlərinə köməkçi təyin edirlər. Kərəm Həsənov bundan sonra Əliyevlər cütlüyünə çox lazım olacaq. Hakim ailənin sadiq xidmətçisi Kərəm Həsənov sədrliyi dövründə özü üçün də yaxşı gün avlamağı bacarıb. Onun dəyəri 100 milyonlarla ölçülən böyük obyektlərinin, mülklərinin, mənzillərinin siyasi dəfələrlə mətbuatda dərc edilib. O haram pulların demək olar hamısını kupça biznesin sayəsində qazanıb. Bundan başqa komitə sədrinin adı zaman-zaman ən qaranlıq işlərin içində hallanıb. Amma gizli bir əl hər zaman onu qoruyub. Üstəlik 2010-cu ildə qardaşı Azinka Holdingin rəhbəri Malik Həsənovu Milli Məclisə deputat təyin etdirib. Bu ərəfədə də hamıya mesaj verildi ki, Əli çox yuxarılardadır. Onun mesajı doğruymuş. 5 il ərzində ümumi kat yoldan maliyyələşdirilən Çernogoriya, Montenegro, Bolqaristan, Dubai, Almaniya və Çexiyada reallaşdırılan bütün layihələrdə maliyyələşmə və xərclərə nəzarəti də ona tapşırırlar. Həmin ölkələrdə də daşınmaz əmlakların alınmasında da birbaşa o məşğul olmağa başlayıb. Nəyi harada necə qazandığı ilə bağlı onu heç vaxt sorğulayan olmayıb. Çünki oğurların hər zaman öz şəriklərini müdafiə etmək ehtiyacları var. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.